Dəyərli izləyicilərimiz, Binə qəsəbəsi, Binə sovxoz ərazisində. Bax belə bir 3 otaqlı evimiz satışa çıxıb, yaşayışlı evdir hal-hazırda. Yaşayış da var. Bax bu evimizin həyətidir. 3-4 ilin tikilisidir. Kombisi var, kommunallar, qazı, işığı, suyu hamısı var. Alt daş kürsülüdür. Girən kimi bax belə bir zaldır. Burada kuxunasıdır. Hamısı addelnidir ha. Yəni burada bu evimizin bir hamam tualetidir. Bu bir yataq otağıdır. Bu da evimizin ikinci bir yataq otağıdır. Dəyərli izləyicilər, bax bu gördüyünüz 3 otaqlı evimizin qiyməti 44 minə deyilir. Təcili satılır. Bugünkü gündə bu qiymətə ev yoxdur. Sadəcə evin bir dənə həyətində biraz iş var. Evi tərtəmiz remontludur. 44 minə deyilir, amma reallıq olsa azmaz olsa razılaşmaq olar. Təcili satılır. Yəni şok qiyməti. Bugünkü gündə bu qiymətə ev yoxdur. Yəni bütün kommunallar da yerində. Fürsəti əldən qaçırmayın. Ətraflı əlaqə nömrəmizə zəng vurun. Sizə ətraflı məlumat verək. Sağ olun dəyərli müştərilərimiz, dəyərli izləyicilərimiz.